Bir günə elə Azərbaycanlı kimi vətənimizin müstəqil olan qisminin daxili işlərinə qarışmamışam. Biz gənclər üçün Azərbaycan dövlətçiliyini qorumaq milli vəzifədir. Amma son günlərdə dövlətçiliyimizi istəməyən ölkələrlə birlikdə özünü Azərbaycanlı göstərib amma düşmanın yanında yer alanlar Tofiq Yaquplunun həbsə atılmasını və aclıq etməsini istifadə edib üzdə Azərbaycan hakimiyyətinə amma əslində Azərbaycan dövlətçiliyinə zərbə vurmaqla məşğuldurlar. Və əsl düşmən Ermənistan'a deyil, Azərbaycana hücum edirlər. Eyni zamanda bu qara qruplar Tofiq bəyin azadlığını deyil, onun həbsdə və aclıqda fiziki ziyan görməsini arzu edirlər.